Salam, əzizəbələr, hər vaxtınız xeyir olsun. Ə, qaldığımız yerdən davam edək. Fəilin şəkilləri, idi, imiş isə də qalmışdıq. Fəilin şəkillərindən biz başlayaq, məsələn, xəbər şəkli. Xəbər şəklinin özünün xüsusi göstəricisi yoxdur, amma hansı fəildə zaman şəkilçisi tapdınız, o fəil olacaq fəilin xəbər şəklində və zaman şəkilçisi üstəgə şəxs sonluğu. Məsələn, yazırsan, yazıram, yazacam, ə, yazdıq, yazarıq, yazmazlar. Bunlar hamısı feilin xəbər şəkindədir. Yazmaz bəs deyirsiz, necə? Xəbər şəkində olur. Hansı zaman var burada? M-n-cardır, az gəliqəti gələcək zamandır, xəbər şəkindədir. Sadəcə r-z əvəzlənməsi baş verir. Deməli, xəbər şəkilinin göstəricisi feldə zaman şəkilçisinin olmasıdır. Əmr şəkilinin göstəricisi bəs nədir? Əmr şəkilinin göstəricisi belədir, yəni forması belədir. Felin kökü və yaxud felin başlanğıc formasının üzərinə şəxs sonluğunun birbaşa qoşulması. Və yaxud bunu inkarda verərsəzə oxumasın formasında Burda inçardan çıxarın, oxusun eləyin. Oxusun edəndə görəcəksiz ki, şəxs sonluğu birbaşa kökə başlanğıc formaya qoyuldu. Yəni birləşdi. Burda nə olacaq? Feilin əmr şəklində. Və sizi əmr şəklində necə çaşdıra bilər? Məsələn, deyir ki, oxuyunmu, tutaq ki, oxuyunmu. Burda sizi çaşdırmasınınmu ədatı bunu çıxarın çünki ədatların heç birisi yoxdur. Mən oxuyum formasında qaldısa, burada olacaq feilin əmr şəklində. Oxuyum qaldı feilin əmr şəklində. E, lazım şəkilinin göstəricisi özünün xüsusi göstəricisi var. Lazımın göstəricisi, lazımın göstəricisi ası əsidir. Ası əsi əsasən nə edəsi, e, nə ediləsi sualına cavab verir. Nə edəsiyəm? nə edəsəsən sualına cavab verir və inkarı ancaq deyilənlə düzəlir. Məsələn, yazasım, yazası deyiləm bu zaman şəxs sonluğu keçir. Bunun üzərinə deyil, sadəcə bir hissəciktir. Yəni müstəqil xəbər olmur. Məsələn, yazası deyil bir yerdə yazası ilə bərabər xəbər vəzifəsindədir. Xəbərin quruluşuna təsir etməyəcək. Çünki bu dır dır şəkilni şəkilsinin inkarıdır. Yazasıdır formasına çevirəndə sadə bir xəbərdir. Yəni xəbərin quruluşuna təsir etmir. Ası əsi şəkilçisi feilin e, feil sifətdə də var. Məsələn deyirəm ki, yazılası məktub. Hansı məktub və deyəndə burada ası əsi feil sifətdir. Lazımda da qrammatikdir, feil sifətdə də qrammatikdir underfieldə nə edəsəm ona cavab verməli lazım şəkildə. E, deməli, feli sifət də hansı sualına cavab verir. E, sonra qaldı bizdə vacib şəkilin. Vacib şəkli malı məli ilə düzəlir. Vacib malı məli etməliyəm, yazmalıyam, oxumalıyam bu formada düzəlir. İnkarı həm mamma ilə, həm də de ilə hər ikisi ilə düzələ bilər oxumalıyam, oxumamalıyam, oxumalıyam, oxumalı deyiləm. Və bunu heç vaxt məzmununda əmr şəkli məzmunu var, əmr məzmunu var. Bunu görəndə əmr şəklində, yəni əmr cümləsinin xəbərində bunu görsən, deməyin bunu əmr cümləsi. Yəni xəbərdə bunu görsəniz, ya, məsələn, o yazını yazmalıdır. Cümləyə deməyin əmr cümləsi və yaxud felə deməyin əmr şəkində olan fel. Göstərənci var, vacib şəkildir. Və yaxud məsələn deyirəm ki, yeməli meyvə Burda yeməli meyvə məluməli feli sifət şəkilçisidir. Amma desəm ki, o meyvəni yeməlidir. Burda deyəcəm nə etməlidir? Yeməlidir. Burda olacaq vacib şəkli. Amma vergül yazmasam, o meyvə yeməlidir yazsam, hansı meyvə yeməlidir? Artıq orada olacaq. O meyvə yeməlidir. Bunu çıxıq. Hansı meyvə yeməlidir? Artıq burada feli sifət olacaq. Bəzi sözlər var ki, orada məluməliyə bütöv oxşuyur, ancaq məluməli yoxdur. Hansı sözlərdir? Məsələn, deyək ki, tutaq ki, qovurmalı aş, çəkməli pişik, düyməli köynək. Məsələn, çəkməli sözünü yazın, bir də qovurmalı. Qovurmaqdan qovurma ismi yaranır, qovurma ismindən qovurmalı sifəti. Çəkməkdən çəkmə ismi yaranır, çəkmədən çəkməli sifəti yaranır. Burada birinci feildən isim yarandı, isimdən də sifət yarandı. Bunları qarışdır maraq. Bir cədəqə. Sonra feilin şəkillərindən əmr dedik, vacib, lazım dedik, arzu şəkilinin göstəricisi a ə şəkilcisidir. İnkarı m ilə düzəlir. Ədatlardan kaş, gərək, barı ədatları ilə işlənir. Oxunmayasan, bu şəkildə olanda çaşmırıq çevirir təsdiqə oxuyasan kaş oxuyasan deyə bilərik. Bundan başqa qaldı bizdə nə? Şərt şəkilçisi. Şərt şəkilinin şəkilsi sa sədir. Yəni sa şərt şəkilçisi birbaşa kökə başlanıc formaya qoşulur. Məsələn, yazsa biri də deyirəm yazırsa E, görsüz zamandan sonra qoşuldu burada. Zamandan sonra qoşulan işarət şəkilçisi ola bilməz. Zamandan sonra qoşulan isənin qısadılmışıdır. Amma sağdan əvvələ maqartıra bilirəmsə, köçə qoşulubsa, burada olacaqsa şərt şəkilçisi. Məsələn, yazılsa, yazılmaq deyə bilərəm. Sa burada şərt şəkilçisidir. Və ya xod predikativ sözlərin üzərində var yox, mümkün, gərək, bəs, lazım. Bunların üzərində gördüyünüzsa, heç vaxt şərt çəkildisi ola bilməz. Çünki şərt çəkildisi feilə aiddir. Bu da fel deyil və yaxud həkimdirsə, bunun üzərində biz deyə bilmərik səsə şərt çəkildisidir. İsim də axı, isimdə şərt çəkilsə necə olsun? Feildə olmalıdır. Bizdə məsəl id yazmışam. İ-nin qısaldılmışı d üstü 4 olur. Bir də şüdi keçmiş zaman. Şüdi keçmiş zaman d üstü 4 formasındadır. Biz bunu çaşdırırıq ki, id idi yoxsa d də? Yəni zamandır. Məsələn deyirəm ki, ə, tutaq ki gələrdi. Bu sözün zamanını tapmaqda çətinə çəkirik. Bir də yazıram ki, yazıldı. Bunu təhlil edəndə belə eləyəcəyik. Məsələn, tutaq ki, gəl sözün kökü əldir. Birinci kök və şəkilçiyə ayrırıq. Yaz, yazılmaq, yazıldı. Zamandan sonra qoşulan d, id-nin qısadılmışıdır. Kökə başlanğıc formaya qoşulan birinci gələndə zaman şəkilcisidir. Yenə də burada maq artırırıq. Gələrəmək deyib də ona bilmirəm. Deməli bu id-nin qısalmışıdır. Yazılmaq deyə bilərəm. Deməli bu zamandır, şühudi keçmiş zaman olacaq. Eyni qayda bu imişə də aiddir. İmişdən əgər imiş qısadılmışı olarsa, ondan əvvələ maq artıra bilmirik. Amma mış zaman şəkilçisi olarsa, ondan əvvələ artıra bilirəm. Məsələn, o dərsinı yazmış. Yazmaq deyə bilərəm. Orda olacaq İmşin qısadılmışı yox, nəqli keçmiş zaman. İb üstü 4 şəkilçisi həm nəqli keçmiş zaman olur, həm də feili bağlama olur. Feili bağlama ilə cümlə bitə bilməz. Əgər cümlə bitibsə, biz onu rahat şəkildə üzərinə dırdır artıra biliriksə, nəqli keçmiş zamanda. O dərsini oxuyub, o dərsini oxuyubdur deyə bilirəmsə, nöqtə qoyubsa o oxuyub. Burda olacaq nəqli keçmiş zaman. Birdə deyirəm o dərs o oxuyub danışdı. O dərsinə oxuyub danışdı. Oxuyaraq danışdı. Ara qərək ilə əvəz edə bilirəmsə, ı olacaq feili bağlama şəkilsi. Sifətin dərəcələrində bizi çaşdıran məqamlar. Bunları yadda saxlayın ki, məsələn, kəm, savad, kəm hövsələ, yəni kəmə qoşulan bunlar savad, hövsələ, ağıl bitişik yazılır kəmdən. Bunlar adi dərəcədə olan sifətlər olacaq. Baxmayın orada kəm var. Çünki burada isim var. Hövsələ, ağıl, savad isimdir. Biz də bunu azatma deyə bilmərik. Kəm o zaman azatma yaradar ki, ona sifət qoşulsun. Kəm şirin, azatma dərəcəsində olan sıfətdir. Kəm şirinliyi görüb, onu azaltma dərəcəsində sifət deməyin. Başlanğıc forması nə? Kəm şirinliyi isimdir. Və ya xəm tur. Xəm tur sifətə qoşulub tur sifətinə onun azaldı turşuluğunu bu azaltma dərəcəsindədir. Amma kəm turşuluq olsa, artıq bu isimdir. Buna da biz deməyəcəyik azaltma dərəcəsində. Büs bütün sözünü yadınızda saxlayın. Büs bütün zərfdir. Özündən sonra ancaq fel tərəbidir. Balaca sözü adi dərəcədə olan sifətdir. Balaca. Balaca adi dərəcədədir. Adi dərəcə. Sonra çoxu görən kimi çox mərtəbəliyə deməyin ki, çoxaltma dərəcəsidir. Çox mərtəbəli adi dərəcədədir. Çox o zaman çoxaltma dərəcəsi yaradar ki, çox maraqlı gələr və çox maraqlıdan sonra gələnə də baxın. İsim gəlməlidir. Ki kitab isimdir, qarşısında sifət var və sifəti çoxaldı. Amma məsələn belə olanda hə, burada nəyə e, diqqət eləyirik? Birinci baxırıq sifət də doğrudur, bu sifətdir, amma sifət olduğun özündən sonra gələn sözə baxırıq. Sonra dərəcəsini müəyyənləşdiririk. Məsələn deyirəm ki, çox gözəl danışdı. Daha mən burada gözəli deməyəcəm, ə, çox atma dərəcəsindədir. Nə Niyə, deyəcəyəm, fikir verəcəyik ki, özündən sonra bir də yazım onu mən. Çox gözəl. Tutaq ki, oxudu. Çoxuq gözəlin qarşısında gələn kimi görən kimi götürməyin onu çox atma dərəcəsi. Niyə? Hələ bir baxın görün gözəl orda sifətdirmi? Gözəl nəyin qarşısına gəlir, felin qarşısına gəlir. Bu nə olacaq? Zərf. Zərfin də çoğaltma dərəcəsi yoxdur. Bu sadəcə zərfün qarşısında işlənmiş ədad. İstəy bu daha gözəl olsun, ən gözəl və ya xod lap olsun, fərqi yoxdur. Və ya xod məsəl lap az meyvə aldım. Lap az su içdim. Yenə də lapı görən kimi az sayının qarşısında gəlib bu. Biz buna çoğaltma dərəcəsində sıfat deməyəcək. Başqa nələrə çoxaltma dərəcəsi və ya azaltma dərəcəsi demirik. Məsələn deyir ki, tünd çay. Burada çay isminin qarşısında gəlib. Tünd burada adi dərəcədədir. Tünd o zaman çoxaltma dərəcəsi yaradar ki, difis qoyurlar. Tünd sarı özündən sonra rəng bildirən söz gələr, onu çoxaltdır. Biz o zaman deyəcəyik. Və yaxud tünd məza, tünd xassiyyət bitişi yazılıbsa adi dərəcədə mürəkkəb sifətlərdir. Tünddən sonra defis qoyulmalıdır, rəng bildirən sifət gəlməlidir, onu çoğaltmalıdır. Bu şəkildə çoğaltma dərəcəsi deyil. Sonra ağ bəniz, qara bəniz bunlara adi dərəcədə sifət deyəcək. Bəniz üzüdür. İsmini necə azaldarıq? Amma qara yanız, sarı yanız, hə, bu qara yanız bu azaltma dərəcəsində olacaq. Qarayanızdır, saryanızdır, sarışındır bunlar. Sonra açıq, aydın bir də açıq aşkar defis ilə yazılacaq. Bunlar açıq aydınla açıq aşkar adi dərəcədədir, yaxın mənalı sözlərdir, azaltma dərəcəsi deyil. Açıqdan sonra defis qoyular. Açıq qırmızı, açıq sarı, açıq göy Bunlara biz deyəcəyik ki, azaltma dərəcəsi və sintaktik yolla yaranmış. E, Məsələn, ala bula ala bulaya biz deməyəcəyik. Adi azaltma dərəcəsi ala bula adi dərəcədədir. Amma ala difiz qoyulub, sifət gəlibsə, alaçi, ala, ala yarımçıq bunlara biz deyəcəyik azaltma dərəcəsi və sintaktik sona yaranmış azaltma dərəcəsi. Bunları yadda saxlayırıq. Sifətin dərəcələri sonra gəlir zərf və ya zərflik. Hə, zərf və ya zərflik bunu ayırd etmək üçün zərf deyəndə sözləri tək-tək baxacağıq. Zərfli ifadə vasitəsi genişdir. İsimdə zərfli ola bilər. İsimi birləşmələr də zərfli ola bilər. Feli birləşmələr də zərfli ola bilər. Yəni amma zərf konkret sözlərdir. Məsələn nə ilə qarışdırlar? Mə Konkret məkan bildirən sözlər: şəhərdir, məktəbdir, sinifdir, otaqdır. Bunları hara sualı verib zərf deməyin. Həcmlədə zərfliyi tapa bilərsiz bunları, zərfliyi kimi götürə bilərsiniz. Amma deyəcəksiniz ki, zərfliyin ifadə vasitəsi isimdir. Daha deməyin, zərfliyin ifadə vasitəsi zərfdir. Zərf ola bilər məsələn məkan bildirənlər: ora, bura, irəli, geri, aşağı, yuxarı nisbi məkan anlayışı var zərfdə. Amma isimdə konkret məkan anlayışı var. Şəhər deyəndə, məktəb deyəndə, qəsəbə deyəndə konkret. Amma ora bura ekranda da ora bura olar. Konkret məkan anlayışı yoxdur. Və yaxud bunları götürməyin zərf kimi. Məsələn, baxmadan və yaxud qaçaqaça -qaça, bu tiplər ə, qaçarkən Bunlar feili bağlamadır, cümlədə zərflik ola bilər, amma zərf deyil. Zərflər dediyimiz kimi konkret sözlər bilməlisiniz ki, hə bu bu nitq hissəsidirsə, məsəl astacaq, sınxsın, xın, belə bir hansız sifət yoxdur, fel yoxdur, nə olacaq? Zərf olacaq. Bunlara diqqət eləyin. E, yəni konkret sözlərdir zərflər. Zərfliyin ifadə vasitəsi genişdir, çox ola bilər, amma zərf konkret sözlərdir. Bunu yəsləmir. Həm Müxtəsər və geniş cümlə. Müxtəsər cümlədə ikinci dərəcəli üzvdən biri belə ola bilməz. Ya mübtəda xəbərdən ibarət olmalıdır və ya da məsələn gəldim tək xəbərdən ibarət ola bilər. Məsələn mən gəldim mübtəda xəbərdən ibarətdir. Və ya xod isə şahssiz cümlə. İsə qeyrəməyən şahssiz. Qeyrəməyən şahssiz cümlə əsasən geniş olur. Şahssiz cümlələr həm müxtəsər ola bilər. Ancaq xəbərdən mənim ona yazğım gəlir. Mənim yazğım gəlir. Hamısı bir yerdə xəbər, şahssiz, müxtəsər e, cümlədir. Yəni müxtəsərdir, şahssiz cümlədir. Ancaq bir xəbərdən. Geniş cümlənin içərisində ikinci dərəcəli üzvlərdən birinin olması kifayətdir. Biri fərq eləmir hansı. Biri olması kifayətdir. İstər təyin varsa bircədənə Mübtəda və xəbər varsa, bir dənə təyin varsa, həmin cümlə mən tutaq ki, dünən gəldim. Mən dünən gəldim desək, dünəni bura artırsam, zaman zərfliyidir. Bu cümlə mübtəda, xəbər, zərflikdən ibarət olan müəyyən şəxsi geniş cümlə olacaq. Müxtəsər ya da saxlayıcı içərisində ikinci dərəcəli üzvlərdən heç biri olmayacaq. Geniş cümlədə biri olması, birinin olması kifayət edəcək sadə və mürəkkəb cümlədə. Sadə cümlədə məsələn, eyni mübtədalar və yaxud eyni xəbərlər bir mübtədə ilə əlaqələnir. Məsələn, mən ə, dünən kəndə getdim və orada dincəldim. Kəndə gedən də, dincələn də mənəm. Sadalanan xəbərlər hamısı bir mübtədə ilə əlaqələnir. Ancaq mürəkkəb cümlədə tabe sizə baxaq. Deyir ki, dedim. Mən dedim. Sən eşitmədin. Feillərə baxıram və şəxs sonluğuna baxıram. Deyən mənə, mən mübtədasının əlaqələnir. Eşitməyən sənsə, sən mübtədasının əlaqələnir. Və bu belə də olmoya bilər. Məsələn, vergülün bir tərəfinə baxırsız, bir cümlə var, bir söz var, mübtəda var, xəbər var, ayrı. Digər tərəfində məsəl deyirəm ki, Murat dərsi danışdı, tutaq ki, bir cədiqə. Murad ə dərslə danışdı. O əla qiymət aldı. İndi biz burada eyni şəxs insana baxmayacaq. Biz nəyə baxacağıq? ayrı ayrı mübtədalar. Düzdür, dərsi danışan da əlaqəmiyyət alanda muratdır. Amma bizə yenə də insan yox, şəxs deyəndə mübtəda asasıdır. Danışan muratdır. Bunun da özünün yanında öz mübtədası var. Əlaqəmiyyət alan odur. Yəni iç şəxs yox, Muratla işimiz yoxdur, mübtəda ilə işimiz var. Bu tərəf özünün xəbəri mübtədası var. Bu tərəfin özünün xəbəri mübtədası var tabesiz mürəkkəb cümlədir. Və burada tabesizdə əsasən xəbərlərin ayrı-ayrı mübtədə ilə əlaqələnməsi əsasdır. Amma tabeli mürəkkəb cümlələrdə ə, eyni şəxs ola bilər mübtədə ola bilər, eyni mübtədə ilə əlaqələnmə. Məsələn, bilirəm ki bilirəm ki ə, qəbul olacağam. Deminki də burada Birəndə mənəm qəbul olacam deyə, yəni şəxslər məndən əlaqələnər axı, bu sadədir. Göstərici əsaslı tabeli mürəkkəb cümlədə ki varsa, bağlayıcı kimi tabeli mürəkkəb cümlədir. Və yaxud bu şəkildə oxusa da yaza bildi. Yəni yaza bilmədi, neqativ demək. Oxusa da yaza bildi. Yəni düzdür, cümlə tərs olsa da biz pozitiv olaq. Sadə varsa göstərici təbəli mürəkkəb cümlə. O xüsusa belə, sa belə varsa, təbəli mürəkkəb cümlə bu hissələr göstəricidir. Və ya xod bağlayıcı sözlər. Bağlayıcı sözlər sual əvəzlikləridir. Cümlənin içərisində sual əvəzliklərini belirik. Bütün əsas nitqlərin suallarıdır. Kimki, hara ki, haraki, məsələn, haradadır, neçənci ki, bunlar bir də əvəzlik qəlbələr. Əvəzlik qəlbələr işarə əvəzlikləridir. Bunları görürsüzsə cümlənin içərisində o ki, ora ki, ordadadır ki bu şəkildə. Mövzunu oxumaz, lazımdır, oxusanız biləcəksiniz. Bu belə tabeli mürəkkəb cümlələr, tabesiz mürəkkəb cümlələr ayırd etməyin qaydası. Sonra bircə dəqiqə. Hə, sonra gəldik xitabın quruluşca növü. Xitabın quruluşca növləri, ifadə vasitələri. Xitabın ifadə vasitələri əvəzi ola bilməz, məsdar ola bilməz. Xitabın ifadə vasitələri feili birləşmələr ola bilər. Ey vətən uğrunda döyüşənlər, vuruşanlar. Feili birləşmədi feili sifət tərkibdir. İsmi birləşmələr ola bilər. Mənim ağıllı qızım. İsmi birləşmə ilə ifadə oluna bilər. Sonra xitob isimlərlə ifadə oluna bilər sıfatla ifadə oluna bilər. Felin şəkilləri ilə ifadə oluna bilməz. Yəni fel şəkilləri, bu xəbər şəkli, dəmi şəkli təsriflənən fellərlə ifadə oluna bilməz. Feli bağlamanı, tərkibi ilə ifadə oluna bilməz. Feli birləşmə olanda, yəni buna aidddir. Yəni feili sıfat tərkibi ilə əsasən. Xitabın quruluşca növü deyəndə, əgər söz birləşməsi ilə ifadə olunmuş xitab varsa, oxtab quruluşuna görə mürəkkəbdir. Məsələn, ə, mənim mehriban qızım, mənim mehriban qızım söz birləşməsindən faydalanıb bu mürəkkəb ifadə. Amma məsələn deyir ki ə, söz birləşmələrinin ifadə olunduğu xəbər daha doğrucuq, daha doğrusu kitab olacaq mürəkkəb adi sadə sözlərlə və ya xod məsələn köməkçi ilə bərabər olarsa Ay oğul, bu da yenə sadə xitabdır. Ay çıxdıq köməkçini qaldı bir dənə söz. Bu belə söz birləşmələri ilə olanda mürəkkəb, adi adi bir sözlə, sadə bir sözlə ifadə olanda, köməkçi və sözlə ifadə olanda sadə xitab olmuş olacaq. Bunu ya da saxlayırıq. Vasitəli, vasitəsiz tamamlıq. Vasitəsiz burada e, siz düşüb Vasıtəsiz tamamlıq təsirli halın sualları da kimi, nəyi, haranı, haranı bircə dənə tamamlığın sualıdır. Zərfliyin haranı sualı yoxdur. Kimi, nəyi, haranı və nə? Qeyrəməyyən təsirliyin sualı. Məsələn, bilet aldım. Bilet aldım. Burda qeyrəməyyən təsirli haldadır və bu vasitəsiz tamamlıqdır. Çünki qeyrəməyyən təsirliyin suallı sözü var burda. Vasıtəli tamamlıq isə qoşmalı suallardır. Məsələn, kim haqqında, nə haqqında, kim barəsində, nə barəsində, kim üçün, nə üçün, kimilə, nə ilə, görsə haranə yoxdur. Bircə dənə haranı var. Vasıtəli tamamlıq kimdə, nədə, kimə, nəyə. Ancaq məsəl obyekt bildim. Məsələn deyir ki, onun gözlərində. Onun gözlərində biz e, obyekt kim baxmalıyıq? Biz ona zərflik kimi baxmalı deyilik. Çünki bir abiyə balaca bir geniş məna deyicək. Onun gözlərində çox iş görə bilmərik. Amma baxın, otaq, otaqda biz otaqda xeyli iş görə bilərik, geniş anlayışdır. Deməli o zərflikdir. Sonra Baxım neçə dənədir. Hə. Gəldik normalar. Normalarda, məsələn, fonetik norma nə zaman pozulur? Fonetik normanı pozan birinci sözün düzgün yazılması əsasdır. Söz düzgün yazılmalıdır. Söz düzgün yazılanda ən çox fikir verin hansı sözlərə? Bu həm hal, həm mənsubət qəbul edəndə düşən bəzi sözlər, tək mənsubət qəbul edəndə məsələ, ağıldı, şəkildi, bu tip sözlərə baxmalısınız ki, Bunlarda nəgər varsa cümlədə hansı ha, saitlə başlayan şəkilçi qəbul edibsə, mənsubiyyətdirsə millilərdə də düşməlidir. Digərlər isə şəkildir, sətirdir, səbirdir. Bunlarda hər halda düşəcək sait qəbul edəndə. Yox düşmüyübsə, orada deməli fonetik norma pozulub. Hansı başqa nələr vasitəsilə, tamamilə, xüsusi ilə bu sözlər bitişi yazılmalıdır. Yox, əgər bunlar bitişik yazılmayıb, ayrı yazılıbsa, orada da fonetik norma pozulub. Durğu işarələrində diqqətli olun. Məsəl əsər adlarıdır, kafe, restoran adlarıdır, dırnaq içərisində yazılmalıdır. Yazılmayıbsa, burada fonetik norma pozulub və ya ortoqrafik eyni gələcək. Başqa saylardan sonra defisin qoyulması. Məsələn, yazılır. Məsələn, necə yazılmalıdır? 1 defis c yazılmalıdır. İncə yazılsa fonetik norma pozulur. Və ya rom rəqəmlərindən sonra heç bir şey yazıla bilməz. Nə defis, nə incə, nə c, heç biri sadəcə bu formada. Bu özü sıra sayıdır. Sətirdən sətirə keçirmədə vurğudur. Hamısı fonetik normaya aiddir. Qrammatik normaya nə aiddir? Qrammatik normaya aiddir söz sırası, mübtəda xəbərin düzgün yerində olması. Şəkilçiləri məsəl isimlərdə şəkəcə kitablarımızdandır. Cəm, mənsubiyyət, hal, xəbərlik bu şəkildə olmalıdır. Qrammatik normaya aidddir sayalardan sonra gələn isimlərin necə işlənməsi. Məsəl bir sıra, bir çox bunlardan sonra gələn isim necə olmalıdır? Cəmdə olmalıdır. Az, xeyli, biraz, bir qədər bunlardan sonra gələn isim necə olmalıdır? təkdə olmalıdır. Cəmdə gələrsə pozlar. Təkrarlanan sifətlər var ki, məsələn, şirin-şirin meyvələr həmişə cəmdə olmalıdır onlardan sonra. Yox, təkdə olarsa normal pozulacaq. Ən çox da bu. Məsələn, uşaqların çoxu gəldilər. Uşaqların çoxu gəldilər deyə bilmərik, uşaqların çoxu gəldi deməliyik. Çünki ikinci tərəf mübtəda söz birləşməsidir. İkinci tərəf təkdədir, xəbər təkdə olmalıdır. Uzlaşmanın tələbi yoxdur. Uzlaşma deyir ki, mübtəda cəmdədir, xəbər cəmdə ola bilər. Bununla bağlı izah var, norma ilə uzlaşma. Onu ayrıca göndərəcəm. Hə qaldı bizə məsələn say, nə? Hə, leksik norma. Leksik normada əsasən sözlər mənasına görə düzgün yerində işlənməlidir. Cümlədə artıqlıq ola bilməz. Məsələn, dünən kəndə yaşlı qocalar gəlmişdilər baxın yaşlı da eyni mənada, qoca da eyni mənada. Bunu birni ştətməli lazımdır. Artıq ola bilməz. Varvarizmlərdir. Varvarizmlər nədir? Məsələn, işdə okeydir, brodur. Bu tip sözlərdir. Məsələn, nələr işlədir? Astonqdadır, sumqadır. Bunlar işlənibsə cümlədə, hə, bunlar pozulub. Bir də frazeoloji birləşmələrdir. Məcazi mənalar qətiyen leksik normanı pozmur. Frazeoloji birləşmələr leksik normanı pozmur. Məcazi mənalı birləşmələr leksik normanı pozmur. Gəldik say və sifət və zərflə ortaq olan sözlər. Xeyli idi, az, biraz, bir qədər. Bunlardan sonra fel gəlibsə, azacıq. Bunlardan sonra fel gəlibsə və bu düzəltmədir. Bu olacaq. Bunlar zərf, yəni sözdə zərf kimi işdənəcək. Bunlardan sonra isim gələrsə, əşyanın miqdarını bildirərsə, bu orada olacaq say. Sifətlə ortaq olanlar: yaxşıdır, yaxşı, pis, iti, cəld, dahyanə, şairanə. Bəzi bu açıqdır. Bu sözlərdən sonra fel gələrsə, hərəkətin tərzinə bildirərsə, məsələn, açıq danışmaq. Fe, yəni zərf ancaq təsrifinə aid deyil. Məsələn, açıq danışanda, açıq danışarkən, açıq danışan. Bunlar təsriflənmeyəndə ola bilər. Və yuxarı-aşağı cümlədə nə hansı cümlə üzvü olur olsun, yuxarılar, aşağılar, yuxarı mərtəbə, aşağı mərtəbə. Ona həmişə götürəcəksiz zərf. Yuxarım, amma yuxarıdakı olsa artıq, yuxarıdakı, aşağıdakı Daha siz buna deməyəcəksiz zərf. Başlanğıç forması sifətdir. Və salam deyəcəksiz ki, bu olacaq sifət. Sözlərin hansının xəssəsi olmasını bilməkdən ötürü nə edirdik? Son başlanğıç formaya baxırdıq, ona sual verirdik, kənarda sual verirdik. Belə, ümid edirəm ki, ən azı da olsa təkrarlamış olduq, gücüm çatdığı qədər. Hər birinizə uğurlar.